Bəli, sağ ol oğlum. Mayızadə Kənanın atasıyam. Mənim oğlum hal-hazırda bu dəqiqə 13 saylı cəza çəkmə müəssisəsində cəza çəkir. Mən bir 10 dəqiqə olar ki, mənə məlumat verdilər ki, mənim oğlumu bu dəqiqə öldürürlər orada. 3 gündür rəis dəyişib orada. Dünən də uşağa mənim özü zəng vurub ki, atatəzə rəis gəlir, məni çağırıb deyir ki, səni püskünə qoyduracam, səni belə-belə yüzdən ağları çağırdıracam, sənin başı var, mən belə-belə hərəkətlər elətdirəcəm, mındarlatdıracam səni. Dünən uşağa mənim özü zəng vurub, mənə indi bu dəqiqədə zəng vurublar ki, uşağı öldürürlər bu dəqiqə, rəis uşağı öldürür, imin rəis özü. Keçirdiblər vaxtdan özü uşağı öldürürlər. Bu dövlətin yiyəsi var da, bizim prezidentimiz var, buna bir son qoysun da, bu dəqiqə mənim uşağımı öldürsünlər, pis günə qoysunlar. Onu xəstə vəziyyətdə mən nə edirəm onu? Nəyə görə, mən hansı əsasla mənim uşağımı bu öldürür də? Nəyə görə, bunun ixtiyarı var, buna kim ixtiyar verir ki? Dünən uşaq özü deyib, bu günlərdə öldürürlər uşağı, mənə bu bir dəqiqə zəng edir, öldürürlər mənim uşağımı. Buna bir son qoyulsun da, bu dövlətin yiyəsi var da, bizim prezidentimiz var. Xahiş edirəm bunun haqqında tədbir görürsün. Mən də əks tədbirdən buna ölçü götürülməsə, mən də ailəmi, uşağımı götürüb keçirəm İrana, oradan da Ermənistana keçəcəm. Mən Azərbaycan vətəndaşlığını imtina eləyəcəm. Buna son qoyulsun.